Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərim. Bu gün sizə möhtəşəm bir ağardıcı tonik təqdim edirəm. Videoya başlamazdan əvvəl mənə dəstək olmaq üçün kanalıma abunə olun, like atın və yeni videolardan xəbərdar olmaq üçün zəng işarəsini vurmağı unutmayın. Toniki hazırlamaq üçün biz bir ədəd limonun yarım hissəsini götürürük. Sıxıb limonun suyunu çıxarırıq. Yarım limonun suyunu çıxartdıqdan sonra toniki hazırlayacağımız qabımıza boşaldırıq. Sıxdığımız limonun üzərinə 2 xörək qaşığı ılıq su əlavə edirik. Və 1 xörək qaşığı kokos yağı. Mən kokos yağı əlavə edirəm, siz istəsəniz badam yağı və yaxud zeytun yağı ilə əvəz edə bilərsiniz. Yəni, evinizdə hansı varsa. Və salam, tonikimiz hazırdır. Qarışdırırıq biz bu məhlulu. Mən də limonu soyuducudan çıxartdığım üçün limonum soyuq oldu. Yəni, kokos yağım biraz dondu, tonikim dondu. Bunun heç bir zərəri yoxdur və mən bu cür qaba boşaldacağım tonikimi. Kokos yağının boşalmış qabıdır bu. Bu şəkildə toniki boşaldıram və soyuducuda saxlayıb hər gün istifadə edirəm. Əminim siz də hazırlayacaqsınız, bəyənəcəksiniz. Ən gözəl, ən rahat və çox güclü bir tonikdir bu. Bu cür hər gün məhlulu bu cür çalxayıb istifadə edə bilərsiniz. Hər axşam üzünüzə, əllərinizə, qollarınıza, ümumiyyətlə bütün bədəninizə istəsəniz, hər yerinizə ağardıcı tonik istifadə edə bilərsiniz. Kokos yağını onunla deyim ki, bal ilə də əvəz edə bilərsiniz. Budur mənim ağardıcı tonikim hazırdır. 5 dəqiqədə istədiyiniz, bədəninizin istədiyiniz yerini ağarda bilərsiniz. Videonu sona qədər izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm.